Rusiyanın Belqrad vilayətinin Şebekina kəndi atəşə tutulub. Bu barədə regionun qubernatoru Vyacheslav Gladkov Telegramda məlumat yayıb. Şebekinada vəziyyət ağır olaraq qalır. Son sutkada 9 nəfər zərər çəkib. Bir qadın ağır vəziyyətdə reanimasiyaya yerləşdirilsə də, onun həyatını xilas etmək mümkün olmayıb, deyə o bildirib. Qubernatorun sözlərinə görə kənddə 8 çox mənzilli və 18 fərdi evə və 15 avtomobilə ziyan dəyib. Yaşayış yerlərindən biri tamamilə məhv olub, daha 2 avtomobil isə yanıb. Bundan əlavə söz gedən regionun cənub hissəsi Ukrayna ordusunun artilleriya zərbələri nəticəsində işıqsız qalıb. Buna hücumların elektrik ötürücülərini zədələməsi səbəb olub.